Buyurun, özünüzü təqdim edin, ünvanınız. Mən Qareyl Ədalət, İstanbul'u, Dəndam qəsəbə sakini, Qəbələr Öymənin qəsəbə sakini. Buyurun, probleminizi deyin. Problemim dəfələrlə baş prokurora, prezidentə, Mehriban xanıma, saxta sənəddən mənim alınan torpaqlarımı, hansı ki torpağı alandım, Qəbələdə tutulmayan, yaşamayan bir insan, saxta sənəddən torpağımı siz icra nümayəndəsinin əlinə saxtalaşdırıb, indi həmin torpaqlar dəyər dəyməzini satır. Mən təsərrüfatla məşğul olan bir adam, bunu heç cürə bu torpaqlarımı geri qaytara bilmirəm. Mənim torpağımı satan Südabə Sərvinaz, hansı ki bu adam deyir, yazısa birində işləyir, Mehriban, bu adam deyir ki, Mehriban xanım mənim padruqamdır, mənə ev verib, hara şikayet edirsən, elə bu adamın keçmişini araşırsa dəşkidə gələrsiniz. Mən sizə xahiş edirəm, hörmətli prezident, hörmətli baş prokuror, bu adama prezident təqaüdü verir. Bunu araşdırmıyorum, bu adam hansı meyyarlar əsasında prezident təqaüdü alır. Mənə də hələ qorxu gəlir ki, hara şikayet edirsən də sən şikayetə baxın olmayacaq. Bu adam mənə aid olan, bizə aid olan ata-baba torpağımızı saxta sənədlərlə. Bunu aşağı verə. Saxta sənədlərlə öz oğlunun adına keçirib, indi həmin sənəd torpaqları dəyər dəyməzinə heç nədən satıb bir hamısın. Müraciət edirəm, Qəbələr Rayon Məhkəməsində müraciət edirəm ki, işimə baxmayıblar. Ona görə ki, Qəbələr Rayon Məhkəməsi, Elman İsayev cənablar, Göçayli, həmin Südabə xanımı Göçayli, bu adamın deyir ki, yeri üçündür ki, mənim arxamda anar məlum dayanıb, mənim arxamda filankəslər dayanıb, getinə kimə şikayət edirsən elə ginə. Yenə deyirəm, xahiş edirəm, hörmətli prezident, axı siz bu torpaqları vətəndaşlara, torpaqla məşğul olan insanlara vermişsiniz ki, oradan istifadə edib, nəyisə bir şey yaratsın. Bu adam ümumiyyət torpaqdan istifadə eləməyən bir adam, gəlib dəyər dəyməzinə, həmin torpaqları saxta sənədlərlə, Siriz Notarus, Siriz icra nümayəndəsinin əlinə satıb, bizim məlumun torpaqları çıxardıdır. Mən xahiş edirəm sizdən bu işi araşdırmaqda mənə kömək edəcəksiniz, baş prokurorluğa, yerli orqanlara göstəriş verəsiniz, bu iş araşdırılsın, bu iş haqqında tədbir görülsün. Bax, siz deyirsiniz ki, Südabə Sərvi Qəbələ rayon sakini deyil. Bəli. Onun ətrafında olan o torpaq adına rəsmiləşən şəxslər də yəqin ki, Qəbələnin sakini deyilər. Yox, o da onun evladıdır, hansı göçədə tutdadır, sünnətə deyirlər, oradadır. Bu adam saxta sənədlə, təsəvvür edin ki, həmən torpaqdan biz 10 sotuq elə bəyəm ki, vermişik kiməsə, yəni atam keçmişlər. Həmən 10 sotuq torpağı, təsəvvür ki, adına olan vətəndaş 2002-ci ildə rəhmətə gedib. 2002-ci ildə, təsəvvür edin, 2013-cü ildə Südabə həmin torpaqları ölən adamın adından saxta sənədlərlə vəkalatnaminə torpaq göyə bağışıb oğluna. Bəs onu hansı notarus təsdiq edib həmin o saxta sənədlərlə? Qəbələ rayonundakı notarusu. 2013-cü ildə təsdiq edib. Bəli, 2013-cü ildə. Pürüstən Dəndam Qəsəbə belə icra nümayəndəsində təsdiqlərdə verib saxta sənədlərlə. O kimdir icra nümayəndəsi? İcra nümayəndəsini onu eləyən elə bəyən ki, icra nümayəndəsinin mavini xitil azad. Azad Xıtırov, hazırda işləyir orada yoxsa? Yox, hazırda qonşu kənddə işləyir. Deməli, icra nümayəndəliyinin mavini, yəqin icra nümayəndəsi məzuniyyətdə olub, ya ola bilsin ki, məzuniyyətdə olub, bəli. Bu, saxta sənəd əsasında onu edibdir. Yəni, əslində, saxta sənəd deyəndə rəsmi sənədi saxta formada veriblər də, saxtalaşdırıb veriblər ki, düzgün informasiya əsasında olmayıbdır. Siz bu məsələ ilə bağlı hansısa dövlət qurumlarına müraciət etmişsiniz? Mən dəfələrlə, mən müraciət edəm ki, baş prokurorluğa, prezidentə, Mehriban xanıma, ədliyyə orqanlarına, dəfələrin ədliyyə orqanlarında bu işlə əlaqədər, bələdiyyə işlə əlaqədər onlayn görüşüm olsun. Nazirliyin özü. Nazirlikdə bəli, mavinlərlə. Bəli. Hərsan heç bir tədbir görülməyib, heç bir nədə deyirlər o. Köyünə, hamam köyünə tas. İndi siz yekun olaraq hara müraciət etmək istəyirsiniz? Mən yekun olaraq müraciət etmək istəyirsiniz, baş prezidentimizə, baş prokuroruğa, Mehriban xanıma. Ki, Mehriban xanım, araşdırın görün, bu adam sizdir ki, yeri üçün dedik ki, bu adam Mehriban xanım mənim padruqamdır. Mən, yəni belə çıxı ki, bu adam arxasında Mehriban xanım görür, Mehriban xanım durub, anar məlum durub, istədiyini eləyə bilər, eləyib də. Yəni, saxta sənələrlə 70-80 sotu torpağa yaxın bizim torpağını satıb adam. Təsəvvür edin ki, bir adamın adına olmalı 31 sot pay torpağı deyilir.
həmin saxta sənədlərlə bu ölən adamın adına bunlar 72 sol partiya baş ediblər. Rəsmiləşdiriblər. Rəsmən, bəli, rəsmiləşdiriblər. Saxta sənədlərlə. Aydın da biz də müraciət edirik, çünki Mehriban xanım kimdənsə yaxın olmaq o demək deyil ki, bu qanunsuzluq edə bilər və yaxud Mehriban xanım bunun qəti əleyhdarıdır, biz buna inanmırıq. Çünki ölkənin birinci vitse prezidentidir, birinci xanımıdır və o da istəyir ki, vətəndaşlar əmin-amanlıqda yaşasın, onlara qarşı heç bir hüquqsuzluq baş verməsin. Son sözünüz varsa buyurun. Son sözünüz budur ki, mən görmüşəm ki, hansısa bir idarə müdürünün başının üstündə ya prezidentimizin, ya da məhrum prezidentimizin şəkli olur. Bəli. Portret olur, belə götürür. Mən xahiş edirəm, baxın orada görün, anar müəllimin başımızda kimin portretidir, kimin şəkilidir. Aydındır. Təşəkkür edirik. Biz mövzunu diqqətdə saxlayacağıq. Vətəndaşla növbəti yenə yayımlarımız olacaq. Xahiş edirik, yayımı bəyənin paylaşıq, kanalımıza abunə olun. Aidiyyəti qurumlardan xahiş edirik ki, məsələ ilə bağlı tədbir görsünlər. Vətəndaşın hüquqları pozulubsa təmin olunsun və hüquqları ona izah olunsun. Sağ olun, hələ ki yayımı saxlayırıq. Sağlıqla qalın.